Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Qala Türkan magistral avtomobil yolunun ətrafında salınan yaşıllıq sahəsinə gəldilər. Dövlət başçısı və birinci xanım əvvəlcə Azərbaycanda ekoloji vəziyyətin daha da yaxşılaşdırılması istiqamətində görülən işlərlə bağlı məlumatları əks etdirən stendlərlə tanış oldular. Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyin Bağırov Prezident İlham Əliyevə 2008-2017-ci illərdə salınan yaşıllıqlar barədə məlumat verdi. Bildirildi ki, dövlət başçısının tapşırıqlarına və göstərişlərinə uyğun olaraq həmin illərdə ölkədə salınan yaşıllıqlarda ümumilikdə 5 milyon 200 minə yaxın ağac əkilib. Həmin ağacların əkildiyi yaşıllıqlar damcılı suvarma sistemi ilə təchiz edilib. Əsasən zeytun, badam, nar, innab, püstə, qoz və fındıq ağaclarının əkilməsinə daha çox üstünlük verilib. Təkcə bu ilin ötən dövründə ölkədə aqrobağların yaradılması məqsədi ilə 1 milyondan artıq aqrar əhəmiyyətli ağaclar əkilib. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri ərazidə ağac əkdilər. Mayın 10-da Qala Türkan magistral avtomobil yolunun ətrafında salınan yaşıllıq masivində 9 minə yaxın aqrar əhəmiyyətli və digər növ ağaclar əkildi. Dövlət başçısı və birinci xanım ağac əkmə kampaniyasının iştirakçıları ilə xatirə şəkilləri çəkdirdilər. Bütün bunlar da bir daha təsdiqləyir ki, ümumili lider Heydər Əliyevin ölkəmizdə ekologiyanın qoruması ilə bağlı əsasını qoyduğu ənənə bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Təsadüfi deyil ki, ölkəmizdə müvəffəqiyyətlə reallaşdırılan Milli İnkişaf Strategiyasının prioritet istiqamətlərindən biri ətraf mühitin mühafizəsini və insanların sağlam təbii mühitdə yaşamasını ən yüksək səviyyədə təmin etməkdir. Bunun ən bariz nümunəsi Prezident İlham Əliyevin 2010-cu ilin ölkədə ekologiya ili elan etməsi idi. Dövlət başçısı neftlə və digər istehsal tullantıları ilə çirklənmiş torpaqların, lay suları ətrafında qalan ərazilərin ekoloji vəziyyətinin yaxşılaşdırılmasına da xüsusi diqqətlə yanaşıb. Əhalinin ekoloji cəhətdən təmiz su ilə təminatının yaxşılaşdırılması ilə bağlı əməli işlər görülüb. Ölkədə milyonlarla ağac əkilib, yeni park və xiyabanlar salınıb. Bir vaxtlar neft tullantıları ilə çirklənən indiki Ağşəhər və digər ərazilərdə görülən işlərin nəticəsində neft çöküntüləri təmizlənib, bu ərazilər paytaxtın müasir yaşayış və mədəniyyət komplekslərinə, Prezident İlham Əliyevin dediyi kimi, müasir ekoloji layihələrə çevrilib. Bütün bunlar da ətraf mühitin qorunmasına, xüsusilə də vətəndaşların sağlam ətraf mühitdə yaşamasına xidmət edib. Ekoloji vəziyyətin yaxşılaşdırılması üçün tədbirlərin görülməsi, həmçinin qanunsuz ağac kəsilmələrinin qarşısının alınması ilə mübarizədə dövlət başçısının nümayiş etdirdiyi qətiyyətli mövqenin təməlində isə yalnız bir amal dayanıb: İnsanların sağlamlığının qorunması. Birinci xanım Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev fondunun fəaliyyətində də ölkəmizdə yaşıllıqların artırılmasına, mövcud yaşıllıq sahələrinin qorunmasına xüsusi diqqət yetirilir. Bu məsələdə fondun vitse-prezidenti, ID İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü və dəstəyi ilə həyata keçirilən layihələrin də mühüm rolu var. Qeyd edək ki, müxtəlif vaxtlarda həyata keçirilən ekoloji layihələr Azərbaycanın bütün regionlarını əhatə edib. Bugün vətəndaşlarımızın Azərbaycanın bütün regionlarında ağac əkmə aksiyalarında, yaşıllıqların salınmasında, şəhər və rayonlarımıza təmiz baxılmasında fəal iştirakı bunun yaxşı göstəricisidir. Ekspertlərin fikrincə, tam əminliklə demək olar ki, bugün Azərbaycanda ekologiyanın qorunması, əhalinin sağlamlığının təmin edilməsi istiqamətində görülən işlər bir çox ölkələrə nümunə ola bilər və bu sahədə ardıcıl tədbirlər davam etdirilməkdədir.